رفیق سرگو خیلی نزدیک میشویم، شکر نکنن. İlk دفع من آذربایجانی کمی 1950 یلدا bu bölmeye reis dayanıyor. Şəxsi heyətinin tərkib baxımından azərbaycanlılar cəmi 25%-ni təşkil edir. Port Pəhləvi əməliyyat işi dövlət təhlükəsizliyi xidmətinin arxivində 12 cilddə saxlanılır. Burada söhbət iki kapitanın əməliyyat oyununa gedir. Onların başqa niyyətlərinin olmasına şübhələr yaranır. Onlar təsəvvürlərinə belə gətirmirdilər ki, tam nəzarətə götürülürlər. Hər bir agentin seçilməsində bilavası özü iştirak edir. Ahotnik, Vint, Stoiki və digər ləqəbli əməliyyat işçiləri təsadüfən gəmişçilərin qarşısına çıxır və onların maraqlandığı məsələlər haqqında lazımi məlumatı verirdilər. Pəhləvidir, Həştübərdir, İran astarasıdır. Bu yerlərdə ermənilər o vaxta çox olublar, Azərbaycana qarşı düşmənçilik məqsədiylə. Port Pəhləvi işində bir məsələ xüsusi diqqət çəkir. İran casuslarının qaldığı evlərin sahibləri erməni millətindən idi. Pəhləvi limanında Azərbaycana qarşı çeleki, qurbağayı deyilən qrupları da aşkarlamışdır. Cənubdan xüsusi xidmət orqanları tərəfindən polçuluq fəaliyyəti hələ də davam etməkdədir.